Bunları bilirdiniz mi? Saçlarımızın elastik olmağının sirri. Əgər bədənimiz keratin molekulunu istehsal etməsəydi ya da başqa bir kimyəvi rabitə olsaydı, bütöv halda və çox sərt saça sahib olardıq. Yəni, başımızda taxta varmış kimi bir ağırlıq olardı. Lakin saçlarımız çox yüngül və elastikdir. Bu yüngüllüyü və elastikliyi təmin edən keratin molekulunun hidrogen rabitəsi ilə birləşdiyini və molekulları birlikdə tutan sulfat körpülərinin saç əsnədikdə heç bir zərər görmədiyini. Bu səbəblə də saç hansı formaya salınsa da, nə qədər əzilsə də, qabarsa da, bu rabitələr və bu molekul sayəsində rahatlıqla əvvəlki halına qayıtdığını bilirdinizmi? Əgər Allahın nemətlərini saymalı olsanız, onları sayıb qurtara bilməzsiniz. Həqiqətən Allah bağışlayandır, rəhimlidir.